Dövlət Sərhəd Xidmətinin yaydığı bilgiyə görə, muzeyin ekspozisiyasının əsasını Azərbaycan Respublikası Prezidentinin İşlər İdarəsinin Siyasi Sənədlər Arxivində, Milli Arxiv İdarəsinin Dövlət və Kino Foto Arxivlərində, Dövlət Təhlükəsizlik Xidmətinin arxivində saxlanan sənədlər və fotoşəkillər, həmçinin yerli sənətkarların hazırladıqları kompozisiyalar təşkil edir. Bir sıra sənədlər Rusiya arxivlərində əldə olunan Qazaxıstan Alışır Siyasi Repressiya Muzeyi tərəfindən təqdim olunub. Muzeyin ekspozisiyasının hazırlanmasında Mədəniyyət Nazirliyi və Abbasqulağa Abbaçıxanov adına Tarix İnstitutu tərəfindən də köməklik göstərilib. Muzeyin əsas zalında Danışan Sənədlər adlanan lövhədə repressiyanın həyata keçirilməsi ilə bağlı 1920-1930-cu illərdə qəbul edilən sənədlərin surətləri verilib. Muzeyin əsas zalında yerləşdirilən lövhələrdən biri repressiya məruz qalan azərbaycanlı hərbi xidmətçilərə həsr olunub. Burada həm Azərbaycan Xalq Cümhuriyyəti dövründə xidmət edən generallar Həbib bəy Səlimov, Firudin bəy Vəzirov, Süleyman bəy Sulkeviç, İbrahim ağa Usubov və digərləri, həm də Sovet Azərbaycanının hərbiçiləri, generallar Cəmşid Naxçıvanski və Qambay Vəzirov, polkovniklər Qalib Vəkilov, Məmməd Veysov, Seyfullah Mehdiyev və başqaları haqqında məlumat və fotoşəkillər verilib. Növbəti lövhə 1920-ci ilin yanvarında təhsil almağa və təhsillərini davam etdirmək üçün Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən Avropaya göndərilən gənclərin təhsillərini başa vurub vətənə qayıdandan sonra məruz qaldıqları repressiyalara həsr edilib. Belə ki, vətənə dönən 56 ali təhsilli mütəxəssisin 38-i güllələnib və sürgün edilib. Siyasi repressiya qurbanı olan qadınlara həsr olunan lövhədə güllələnən 5 qadın: Xədicə Qayıbova, Mədinə Qiyasbəyli, Nemət Məlikova, Panfiliya Tanayili idi və Ayna Sultanova, həmçinin güllələnən xalq düşmənlərinin islah əmək düşərgələrinə sürgün olunan həyat yoldaşları haqqında məlumatlar verilib. Lövhədə qadınların həbsi və cəzası ilə bağlı sənədlərin surətləri yerləşdirilib. Tanınan şair Əhməd Cavadın həyat yoldaşı Şükriyə Axundzadənin himayəsində 4 azyaşlı uşaq olmasına baxmayaraq sürgün edilməsi haqqında sənədin surəti də lövhədə yer alıb. Qadınların repressiyasına həsr olunan daha bir lövhədə vətən xainləri qadınlarının Akmola düşərgəsində cəza çəkən 44 azərbaycanlı qadın haqqında məlumat verilib. Ayrıca bir lövhə böyük dramaturq və şair Hüseyn Cavidə həsr olunub. Təqdim olunan sənədlərdə dahi mütəfəkkirimizin Sovet dövründə üzləşdiyi repressiyalar ifadə olunub. Növbəti lövhədə Azərbaycan ziyalılarının məruz qaldıqları repressiyalardan bəhs olunur. Burada şair Mikail Müşfiq, pedaqoq Tağı Şahbazi, aktyor Abbas Mirzə Şərifzadə və digərlərinin güllələnməsi barədə aktların və arayışların surətləri nümayiş olunur. Muzeydə azərbaycanlıların Ermənistandan deportasiyasına xüsusi diqqət ayrılıb. Müvafiq lövhədə yerləşdirilən sənədlər sonda azərbaycanlıların doğma torpaqlarından deportasiyası ilə yekunlaşan SSRİ rəhbərliyinin xaricdə yaşayan ermənilərin Ermənistana köçməsinə dəstəyi, Ermənistanda yaşayan azərbaycanlıların vəziyyətinə kifayət qədər diqqət ayrılmaması siyasətindən xəbər verir. Həmin lövhədə Sovet İttifaqı Kommunist Partiyasının və SSRİ-nin icra orqanlarının Azərbaycanda yaşayan almanların və İran təbəəsi olan azərbaycanlıların respublikadan çıxarılması haqqında sənədlərin surətləri də yerləşdirilib. 1920-ci ildən başlayan siyasi repressiyaların ilk qurbanları Azərbaycan Xalq Cümhuriyyətinin tanınan simaları, parlament və hökumət üzvləri olublar. Repressiya illərində bolşeviklərin siyasi məhbuslarla davranması barədə ziyarətçilərdə təsəvvür yaratmaq məqsədi ilə muzeydə saxlama kameraları, karserlər, dindirilmə otağı, güllələnmə otağı tarixi rekonstruksiya üsulu ilə bərpa edilib. Muzeyin dəhlizində qanunsuz həbsə etirazı, azadlığa can atmanı simvolizə edən kompozisiyalar quraşdırılıb. Repressiya burulğanı, Ümid İşığında adlı kompozisiyalarda zindan həyatını yaşayan və vətənindən didərgin edilən soydaşlarımızın keçirdikləri istirab vəziyyətləri rəmzi formada ifadə olunub. Muzey fəaliyyətə başladıqdan sonra Rusiya və Qazaxıstanda keçmiş islah əmək düşərgələri və sürgün ərazilərində təşkil olunan siyasi repressiya muzeyləri ilə əlaqə yaradılması, həmin düşərgələrdə cəza çəkən azərbaycanlılar haqqında məlumatların toplanması və yenilənən ekspozisiyalar vasitəsilə ziyarətçilərin diqqətinə çatdırılması, siyasi repressiya qurbanlarının yaxın qohumlarının muzeyin işinə cəlb edilməsi, qanunsuz təqib olunan şəxslərə məxsus sənədlərin və əşyaların əldə olunması, istiqam mətnində fəaliyyətin həyata keçirilməsi nəzərdə tutulub. Dövlət Sərhəd Xidməti muzeyin fəaliyyətinə kömək məqsədi ilə siyasi repressiya qurbanlarının nəvə və nəticələrini yaxın qohumlarına əməkdaşlığa dəvət edir, muzeyin fondlarının zənginləşdirilməsinə töhfə verə biləcəyi hər bir təşəbbüsü dəstəkləyir.